sevgiye ne var ki? Gelen ve gelir, bakmır yaşına, ömür yoluna. Gelir istediği, bildiği kimi. Keçdiği yollara nəzər də salmır. Nə sağına baxır, nə də soluna. Eləcə gəlir, adi iş kimi. Açır ürəyinin qapılarını eviymiş kimi. Bir də görürsən ki, köhnə dünyanın yeni rənglərinə bürünüb həyat. Gözlərin ocaqdır, qolların qanat. Dağların döşündə əlvan dumanlar sürünüb gedir. Gecələr bəmbəyaz səhərə dönüb, gündüzlər maviyə bürünüb gedir. Sevgiyə nə var ki? Gələndə gəlir. Gəlir istədiyi, seçdiyi vaxtda. Addımları mətin, gözləri iti. Bu sevgi, bu atəş. Ona nə var ki? Özü tək ayaqla qalxır dağlara, nə üzünə baxır, nə söz soruşur. Bəs sən ay sevilən, bəs sən ay sevən, bir de, hazırsan mı bu sınaqlara? Ona nə var ki, gələndə gəlir, gəlir və günlərin bir xoş günündə, ən mavi, ən qızıl günündə gətirdiyi sirli, qəfil qonağı harasa, kiminsə tənhalığına töhfə göndərir, özüsə qalır. İçində ömürlük rahat yurt salıb yaşayır, bildiyi, istədiyi tək səndən xəbərsiz. Baxıb gülümsəyir, gendən xəbərsiz. İndi gündüzlərin maviliyindən əsər qalmayıb, gecələrin şəffaf bəyazlığından ətər qalmayıb. İndi mənə dünya o qədər dar ki, sevgiyə nə var ki?